Bizdə bütün suallara cavab var. Ən çətin suallara da. Mikrofon qarşısında Vəkillər Kollegiyasının üzvü hüquqşünas Rövşən Mərəndski. Kimlər əlavə məzuniyyətdən istifadə edə bilərlər? Əmək məcəlləsinin tələblərinə əsasən, yeraltı işlərdə çalışan, əmək şəraiti zərərli və ağır, habelə əmək funksiyası yüksək həssaslıq, həyəcan, zehni və fiziki gərginliklə bağlı olan işçilərə, əməyin şəraitinə və əmək funksiyasının xüsusiyyətlərinə görə əlavə məzuniyyətlər verilir. Əmək şəraitinə və əmək funksiyasının xüsusiyyətlərinə görə əlavə məzuniyyətin müddəti 6 təqvim günündən az olmamalıdır. Bundan başqa, əlavə məzuniyyət əmək stajına görə də işçilərə verilir. Belə ki, 5 ildən 10 ilədək əmək stajı olduqda 2 təqvim günü, 10 ildən 15 ilədək əmək stajı olduqda 4 təqvim günü, 15 ildən çox əmək stajı olduqda 6 təqvim günü müddətində əlavə məzuniyyət verilir. Bundan başqa, əsas və əlavə məzuniyyətlərin müddətindən asılı olmayaraq, 14 yaşına dək 2 uşağı olan qadınlara 2 təqvim günü, bu yaşda 3 və daha çox uşağı olan, həmçinin 18 yaşına dək 50 müəyyən edilmiş uşağı olan qadınlara isə 5 təqvim günü müddətində əlavə məzuniyyət verilir. Habelə, əmək qanunvericiliyinə edilmiş son dəyişikliklərə əsasən, Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərində işləyən mütəxəssislərə əsas və əlavə məzuniyyətlərin müddətindən asılı olmayaraq 5 təqvim günü müddətində əlavə məzuniyyət verilir.